səfər idman verilişi ilə yenidən qarşınızdayıq. Əziz tamaşaçılar, hər birinizi salamlayırıq. Bugünkü verilişimiz karate idman növünə həsr olunub. Təbii ki, maraqlı sujetlərimiz də olacaq. Eyni zamanda qonağımız da ənənəyə uyğun olaraq. Mən qonağımızı belə təqdim etmək istərdim. O, məşqlərə 8-9 yaşlarından başlayıb. Artıq Avropa çempionu və dünya oyunlarının qalibidir. Siz onu yaxşı tanıyırsınız. O, karateçi Şahin Atamovdur. Xoş gəlmisiniz. Çox sağ olun. Şahin, dəvətimizi qəbul eləyib verilişimizdə iştirak etdiyinizə görə sizə təşəkkürümüzü bildiririk. Gözəl havadır və bilmək istərdik ki, ağır məşqlərdən sonra ümumiyyətlə istirahəti necə dəyərləndirirsiniz? Ümumiyyətlə, məşqlən yəni bizim üçün elədir ki, hər gün məşqlər, məşq prosesidir. Yəni, səhər axşam məşqlərdəyik, amma hansısa bir vaxt istirahət olanda bizim üçün elə bir bayram kimi olur. Çünki doğrudan da çox ağır məşqlər keçirik, faydalı məşqlər keçirik. Çünki bu məşqlərin də axırda inşallah bəhrəsi olacaq. Əhvalınızı necə hava təsir eləyir? Bəli, əlbəttə ki, hava. Yəni, tək idmanda deyil, ümumiyyətlə, hər bir işdə elədir. Hava yaxşı oldu, günəşli oldu, adam nəsə yaxşı əhval ruhiyyə ilə oyanırsan, yaxşı da günün keçir. Amma qarlı, qışlı, yağışlı, nə bilim, palçıqlı havada, biraz kefin körlanıq, gün də biraz pis olur. Amma belə şükür Allah, indi hələ ki, hər şey yaxşıdır. Məşqlər, daha doğrusu yarışlar səbəbilə siz xarici ölkələrdə çox olursunuz da və təbii ki, hava dəyişkənliyi ilə üzləşirsiniz, rejim pozulur. Onda özünüzü necə tənzimləyirsiniz? Onda belə deyək, biz bunları müəllimlərimiz, yəni bunları nəzərə alaraq federasiya rəhbərliyi biz elə bil ki, hər ölkəyə gedəndə 3 gün, 4 gün qabaq gedirik ki, oranın havasına uyğunlaşmaq üçün əvvəlcədən ki, yəni elə iqlimlər var ki, biz ora hələ gedib ora öyrəşmək lazımdır, çətin olur. Ona görə bir hər ölkəyə gedəndə biz 3-4 gün qabaq gedirik ki, oranın klimatına, iqliminə öyrəşək. Ondan sonra yarışda da döyüşmək bizim üçün rahat olur, asan da olur. Amma dərhal gedib, məsələn, bir günə, iki günə dərhal gedən kimi yarışa vuruşanda bizə əlbəttə ki, çətin olar, boğar havası bizi. Yəni bunu idmançılar daha yaxşı bilər də o cəhətdə. Uğurlarınız çox olub və tamaşaçılarımıza da biz bilirik, tamaşaçılarımıza maraqlıdır ki, yəni sizin uğurlarınızı elə sizin dilinizdən eşitsin. Şükürlər olsun, hər bir nəticədə əldə eləmişəm. Düzdür, Avropada da medalım var, dünyada da, dünya oyunlarında da. Yəni, ən əsasları belə deyək də, 2006-cı ildə gənclər arasında dünya çempion olmuşam karatedə, Shotokan'la. Bu Yaponiyada olmuşdu. Ondan sonra dünya kubokunu udmuşam və əsas bunlar gənclər arasında olandı. Böylər arasında isə mənim ən böyük nəticələrim dünya çempionatının VKF üzrə bilirsiniz ki, bizdə artıq Dünya Karate Federasiyası var, hansı ki olimpiyadaya daxil olunacaq bir növdür. Oradan da biz mənim nəticələrim dünyada 3-cü və 2-ci olmuşam. Şəxsi, yəni ancaq şəxslərdən danışıram da. Yəni bizdə iki hissədə bir şəxsi döyüşlər olur, bir də komanda üzrə döyüşlər olur.
Komanda özü də maşallah olsun, yəni hər yarışda bizim nədir. Şəxsi döyüşlərdə mənim 3-cü və 2-ci dünya çempionatı, Avropada 2-ci, sonra İslam oyunlarının ilk medalçısı olmuşam İslam olimpiadasında, orada da 2-ci oldum. Dünya oyunlarında isə 1-ci oldum. World Combat Games, yəni dünya Əlbəyaxa döyüş növləri ilə dünya oyunlarının 1-ci olmuşam. İndi də inşallah yəni məqsədimiz qabaqda yarışımız var, Avropa çempionatı. Yəni bir Avropa çempionatı və Avropa Olimpiya oyunları, hansı ki Olimpiya çempionatı bizə doğrudan da hələ heç vaxt qismət olmayıb. İnşallah ilk dəfə bu il yəni biz onun dadını, ləzzətini hiss eləyəcəyik Allah qoysa. Bir vaxtlar mənim valideynlərim mənə qadağa qoydular dalaşmağa. Çünki çox dalaşırdım, hətta bağçada, nə bilim orada, burada. Valideynlərim qadağa qoydu, mən də artıq davadan qorxurdum. Həmişə belə də, yəni uşaq kimi də dalaşırdım, fikirləşəndə deyirdim ki, mama gil, papa gil, mən danlayar da. Ona görə dalaşmaqdan qorxurdum. Amma sonra bir tanışımız məni gördü, dedi ki, bəs valideynlərimə dedi ki, bəs uşaq yaxşı da potensial var da, aparın idmana yazdırın. Elə belə geçsin də öz üçün. Yəni sırf oğlan uşağıdır deyə qoydular da, demədilər ki, profesional karateyə geçsin, məşğul olsun. Yəni elə belə özünü müdafiə haqdasa, nə bilim, sağlamlığa görə qoydular. Amma mən karateyə gedən ilk günlərdən, yəni bu mənim müəllimlərim də təsdiqləyə bilər. Artıq bir aya mən belə deyək də, normal tələbələrin gəldiyi vaxtdan çox irəlidə idim. Mən müəllimlərim də belə Seymur Xudayverdi və Şahin Xudayverdi qardaşlardır. Bir də Rahim müəllim olub mən başlayanda müəllimlərim, Rahim Cahangir. Onlar, yəni, mənim idman potensialımı gördülər, biraz məni başladılar, yəni, yarışlara daha çox aparmağa, yəni çünki hər bir idmançı üçün çox yarış görünəndə daha çox yəni sənin gözün açılır və sən sərbəstləşirsən tatamidə, döyüşdə. Bugünkü gündə mən komandan kapitanıyam, milli komandan kapitanıyam və Allah qoysa da yəni uğurlarımızı bacardığımız qədər davam elətdiririk. Ümumiyyətlə, Azərbaycanda idmanın inkişafı bu sahəyə gənclərin axınını təmin edib və bu karatedə də özünü göstərir. Necə müşahidə edirsiniz gənclərin həvəsi, onları necə hazırlaşdırırsınız yarışlara, onları necə dəstəkləyirsiniz? Karatedə doğrudan da axın çoxdur. Bir vaxtlar ümumiyyətlə, Azərbaycanda karate daha çox inkişaf eləmişdi. Sonra indi qeyri-olimpiya idman növünə olduğuna görə biraz valideynlər uşaqları yayındırdılar. Amma həqiqətən də karatenin yəni belə götürəndə dünya çempionatına 120 ölkə gəlir. Avropa çempionatına yəni 46-47 ölkə olur. Yəni tam bütün idman növlərində necədirsə karatedə də ondan, bəlkə də ondan da artıqdır. Azərbaycanda karate elə inkişafdadır ki, Rəhman müəllim yəni bir təbəqədə qalmır da, hər yarışdan yarışa bizi daha da artırır, daha da mükəmməlləşdirir və onun köməkçisini də qeyd eləmək istəyirəm, Rəşad Hüseynov, hansı ki o da doğrudan da böyük bizə əziyyəti var. Mən bir şey qeyd edim. Mənim üçün
Yəni hansısa bir turnir də olsun, hansısa bir böyük səviyyəli yarış da olsun, yəni mən hər yarışa eyni cürə yanaşıram. Çünki mənim üçün rəqib rəqibdir. Yəni fikirləşmirəm ki, bu rəqib zəifdir, bu rəqib ya güclüdür ya. Düz deyə özündə bilirsən ki, məsələn, bu daha təcrübəlidir. Bu biraz məsələn biraz aşağı təcrübəlidir, amma bütün rəqiblərə eyni yanaşmaq lazımdır. Çünki rəqibi dəyərləndirmək lazımdır. O da sənin kimi məşq eləyir, əziyyət çəkir. Yəni onu heçə sayıb tatamiyə çıxsan, əlbəttə ki, sən onu uduzacaqsan. Rəqiblərdən söz düşmüşkən, yəni biz rəqiblərdən danışdıq. Həm ölkə daxilində, həm beynəlxalq aləmdə, idman karate aləmində kimi özünüzə daha çox rəqib görürsünüz? Ya ölkə daxili biz öz idmançılarımız, öz, yəni biz məşqdə bir-birimizi didə bilərik, amma qıraqda biz qardaşıq o heç. Amma əsas bizim məqsədimiz ölkə daxilində yox, qıraqda birinci olub bayrağımızı yüksətməkdir. Ona görə yəni mənim bilmirəm bilirsiniz yoxsa sırf son dünya və Avropa çempionatının finalını son deyəndə 2012 Parisdə və 2014 Finlandiyada mən Avropa və Dünya Çempionatının finalını vuruşmuşam. Amma ikisində də mən bizim Türk qardaş ölkədən Türk rəqibim var mənim, Enes Erkan. Bəli, eyni rəqib olub. Yəni biz ondan çox da qabaqlarda turnirlərdə vuruşmuşuq. Onun da qalibiyyəti olub, mənim də qalibiyyətim olub. Əziz tamaşaçılarımız, Şahinin uğurlarına danışdıq. Elə yeri gəlmişkən bir sujetimizə keçid alaq. Hansı ki, Azərbaycanda karate yaranması, inkişaf tarixi, uğurlar və hədəf. Sujetimizi izləyək, söhbətimizə davam edəcəyik. Karate ölkəmizdə ən populyar idman növlərindən biridir. Tam adı karatedə olan Şərq Əlbayxa idman növü boş əlli yol mənasını verir. Karatenin vətəni Yaponiya sayılır. Hələ 19-cu əsrin sonlarında Okinawa adasında təşəkkül tapan idman növü hazırda planetimizin istənilən nöqtəsində yayılıb. Uzun illər karate sahəsində müxtəlif təşkilatlar arasında mübahisəli məqamlar olsa da 1990-cı ildən təşkil olunan Ümumdünya Karate Federasiyası əksər suallara son qoyub. Beynəlxalq Olimpiya Komitəsi tanıdığı təşkilat bu idman növündə əsas söz sahibidir. Beynəlxalq karate yarışları komite və kata növləri üzrə keçirilir. Azərbaycan Milli Karate Federasiyası 1994-cü ildə yaradılıb. Federasiyamız 1997-ci ildən Ümumdünya Karate Federasiyasının tam hüquqlu üzvüdür. İki təşkilat arasında yüksək beynəlxalq əlaqələr var. VKF rəhbərliyi dəfələrlə Azərbaycana səfər edib və ölkəmizdə idmanın inkişafını, xüsusilə də karateyə göstərilən diqqəti yüksək qiymətləndirib. Bunun nəticəsidir ki, mütəmadi olaraq ölkəmizdə Ümumdünya Karate Federasiyasının bayrağı altında müxtəlif səpkili turnirlər təşkil olunur. Bu 20 ildə mən demək olar 91-ci ildən bu günə kimi mən federasiyaya başçılıq edirəm. Bu 20 ildə bizim nailiyyətlər arta-arta gedir. Əgər ilk öncə biz 97-ci ildə ofisial olaraq Ümumdünya Karate Federasiyasına daxil olduq. Hansı ki bildiyiniz kimi bu gün ən böyük cəmiyyətdir, karate cəmiyyətidir. Hansı ki Ümumdünya Karate Federasiyası 188 dövləti birləşdirir. Və bu 188 dövlət arasında biz bu gün balaca bir dövlət olaraq liderik. Bugünkü bütün uğurlarımızın əsası Ulu Öndər ümumi liderimiz Heydər Əliyev tərəfindən qoyulub. Yəni idman və gənclər siyasətinin əsası qoyulub. Bu gün də bizim möhtərəm prezidentimiz Ali Baş Komandanımız İlham Əliyev cənabları tərəfindən uğurla davam etdirilir bu siyasət. Və Azərbaycan bütün idmanının inkişafı kimi karate də bu istiqamətdə inkişaf elədi. Belə deyək, qeyri-olimpiya növü olsa da artıq Dünya Karate Federasiyası dünyada inkişaf etdiyizə Azərbaycan Karate Federasiyasına öz töhfələrini verdi. Bizim məşhur idmançılarımız yetişdi. Azərbaycanda karatenin öz tarixi var və inkişaf mərhələləri var. Çox sevindirici aldır ki, birinci gündən olaraq, yəni ilk öncə bizi Dünya Kubukundan sonra 99-cu ildə Milli Olimpiya Komitəsinin prezidenti kimi cənab İlham Əliyev qəbul etdi bizim uşaqlarımızı. Hansı ki, bu uşaqlar sonra yüksək nailiyyətlər göstərdi. Dünya Avropa çempionları oldular. Bu gün artıq Azərbaycanı bütün dünyada tanıyırlar və nüfuzu çox böyükdür.
Azərbaycan karateçiləri dünyada qabaqçılar sırasında dururlar. Rafael Ağayev 4 dəfə dünya çempionu olaraq tarixi nailiyyətə imza atıb. Təsadüfü deyil ki, Rafaelə karatenin brilliantı ləqəbi verilib. Onun 11 dəfə də Avropa çempionu olması karateçimizin bacarığından xəbər verir. Rafael Ağayev ilə yanaşı Şahin Atamov, Ayxan Mamıyev, Niyazi Əliyev, Tural Ağalarzadə kimi karateçilərimiz mütəmadi olaraq dünya və Avropa çempionatlarında yüksək yerləri tuturlar. Gələcək Rafael Ağayevlərsiz biz karateni qoya bilmərik. Bu ulduzların davamı var. Və karate inkişaf etdikcə, Azərbaycanda, regionlarında da karate inkişaf etdikcə bu ulduzların davamı gəlir, bu da sevindirici haldır. Biz çalışırıq regionlarda da iş aparaq, hər regiona hansısa məşqini tapşırmışıq. Periodik olaraq orada məşqlər keçirilir, yəni gedib görüşlər keçirilir. Çalışırıq rayonları, idmançıları və ildə 3 dəfə biz seminar keçiririk, Ümumi Respublika seminarı ora cəlb edək. Uşaqlar arasında biz çalışırıq. Çoxlu yarışlar keçirək. Yığmamızın komanda yarışlarında son Avropa çempionatının qalib olmasını da xüsusən qeyd etmək lazımdır. İdmançılarımızın İslam Həmrəyliyi oyunları, dünya oyunları, yeniyetmələrin olimpiya oyunlarında əldə etdikləri nəticələr bizi gələcəyə ümidlə baxmağa sövq edir. Son zamanlar ümumiyyətlə idmana və karateyə böyük maraq var və qadın axımı var. Artıq biz yarışa gedirdik, qadını apara bilmirdik, çünki yox idi qadınımız. Amma indi 3 şəkildə təmsil olunur axırıncı yarışlarda, 5 şəkildərəçisi var, 3-ündə biz təmsil olunur. Çalışacaq ki, 4 şəkildərəçisində təmsil olunur və Avropa oyunlarına planlaşdırıq ki, bütün 5 şəkildə bizim nümayəndəmiz olsun. Düzdür, biz qadınlardan belə də nəticə gözləmirik, çünki bunlarda yeni addımlardır, amma artıq nəticələr var. Yəni, keçən Avropa çempionatında ilk dəfə olaraq qadınımız birinci medal qazandı. Bu il biz ofisial olaraq 17 yarışda iştirak etmişik. Dünya Avropa çempionatında iştirak etmişik və 67 qızıl, 37 gümüş və 92 bronz medal qazanmışıq. Ancaq bu il götürsək nailiyyətlərini. Təbii ki, mən qeyd etdim, ildən ilə nailiyyətlərimiz artır. Təbii ki, bu il nailiyyətlərimiz ən yüksək olur. Fəsli olmağına baxmayaraq hava gözəldir və biz təbiətin bu gözəlliyini qapalı şəraitdə bu təbiətin bu gözəlliyindən həzz almaq istəmədik. Odur ki, yaxın kafelərin birindən çay sifariş eləmişik. Həm gözəl təbiət, həm də gözəl ətirli çay məncə yerinə düşər. Çay xoşlayırsınız ümumiyyətlə? Əlbəttə ki, bu bizim şərq mədəniyyətinə daxildir və çay doğrudan da biz, həmişə məşqdən sonra çay, istirahət vaxtı çay, xoşlayıram çayı, çox sevirəm, elə indi də yerinə düşər də çay içəyim. Biz çay içə-içə elə söhbətimizdə də davam edək, Şahin. Ümumiyyətlə, idman özündə böyük həyatı fəlsəfə daşıyır. Hücum, döyüş anında hücum etməyi daha çox sevirsiniz, yoxsa müdafiə olunmağı? Bu, hər idmançıya məxsus olan bir şeydir. Yəni, kimsə hücumda daha gözəl döyüşür, daha sərbəst döyüşür, kimsə müdafiədə. Məndə ümumiyyətcə, əlbəttə, yəni, boy fərqimi götürsəz, mən daha çox kontrataka, yəni müdafiədən sonra hücuma üstünlüyü verirəm. Çünki və yaxud da qabaqlamağa üstünlüyü verirəm. Çünki məndə yəni döyüşüm çəki dərəcəm 84-dən yuxarıdır və ən ağır çəki dərəcəsində vuruşuram. Orada da bütün rəqiblərim hamısı
1.90, 2 metrə olan idmançılardır. Mən boyum isə onların yanında biraz qısadır da, belə deyək. Ona görə ancaq bir şey var ki, məsələn, oralarda çəki də artıqdır. Məndə amma çəki 84, sırf 84 olduğuna görə, mən haradasa sürətli onları qabaqlayıram. Ona görə də çalışıram, yəni həmişə əks kontratakada vuruşum. Çünki rəqib hücum eləyəndən sonra o boşluqda olur. Həmin o boşluqdan istifadə edib xalımı almağa çalışıram. Yəni belə olur. Dedik ki, idman özündə böyük həyatı fəlsəfə daşıyır. Elə mən bunu ona görə dedim ki, həyatda necə? Yəni müxtəlif xarakterə mənsub insanlar var. Birində mənfi xarakter çoxluq təşkil edir, birində müsbət xarakterli. O mənfi xarakterli insanlardan necə müdafiə olunursunuz? İdmançının üstünlüyü ondadır ki, səbirli olmağındadır. Yəni idmançı bütün gücünü, belə deyək, tatamiya qoymalıdır, döyüşə qoymalıdır, yəni zalla qoymalıdır, məşqə qoymalıdır ki, sabahsı gün döyüş vaxtı onun üçün sərbəst olsun hər şey, səlist olsun. Çünki yəni idmançı o demək deyir ki, o idmançı ki, yəni məşqini küçədə tətbiq eləyir, hər dəfə o tində dalaş, bu tində, orada, burada, yəni valla o idmançı mənə gəlir, gözə girmək üçün özünü göstərir. Yəni, amma normal, profesional idmançı, ağıllı idman insan heç vaxt bu hərəkətləri, məşq elədiyi, məşqdə olan şeyləri heç vaxt küçədə tətbiq eləməz. Belə bir sual da vermək istəyirəm ki, ümumiyyətlə, müşahidə edirik, nəzər salırıq ki, idmançılarımız beynəlxalq yarışlarda əsasən hakim ədalətsizliyi ilə üzləşirlər. Yəni, qərəzli mövqe, məncə siz də üzləşmişsiniz belə bir hadisə ilə. Yəni, bu normal bir haldır, bunu həmişə olub, olacaq. Yəni, normal hal hesab eləmək olar? Normal hal hesab eləmirəm, əlbəttə. Yəni, hər an... Bizim üçün normal haladır. Amma belə götürsək, yəni, bunu nəzərə almaq lazımdır ki, bu ola bilər. Ona görə, yəni, biz hər şeyi gözümüzün önünə gətiririk. Mənim, məsələn, son Avropa çempionatımda mən 3 xallıq deməli zərbəmi qeydə almadılar. Çünki orada yəni hakimlər kollegiyasında oturan türklər var idi bir neçə. Orada kollegiyalar elə bil mənim zərbəm vuruldu. Ondan sonra video təkrara baxış oldu. Təkrar zamanı dedilər ki, zərbə yoxdur. Halbuki bütün zal belə deyək, qalxıb o zərbəni alqışlayırdı. Bütün zal gördü ki, gözü önündə oldu ki, yəni tərtəmiz 3 xallıq zərbə idi. O xalı versəydilər, mən Avropa çempionu adını qazanırdım. Amma yəni hakimliyin səhvinə görə, hakimlərin deməli belə baxışına görə mən qızıldan deməli qıraqda qaldım. İlk Avropa oyunları Azərbaycanda, məhz Bakıda keçiriləcək və bununla da tarixə düşəcək. Bu mötəbər yarışlara idmançılarımız ciddi hazırlaşır, eyni zamanda karateçilərimiz də. Sizdə hazırlıq necədir? Yəni, siz özünüzü necə hazırlayırsınız? Bildiyim qədərilə bu oyunlardan sonra kariyeranızı bəlli. Karate qeyri-olimpiya idman növüdür, amma bizim Azərbaycan karatesinin dünyada göstərdiyi nəticələrə görə, bütün dünyada yəni göstərdiyi uğura görə bizim dövlətimiz, dövlət başçımız Cənab İlham Əliyev karatenin Azərbaycanda keçirilən Avropa oyunlarına daxil edilməsinə yəni razılıq verdi. Bizim üçün böyük bir bayram oldu bu. Və ondan da başqa Beynəlxalq Bank var, hansı ki, bütün yarışlara bizi dəstək olur. Yeah!
Yəni Avropa oyunlarına da Allah qoysa, yəni mənim sırf mənim özümdən demək istəyirəm, mənim son nöqtəm olacaq Allah qoysa. Yəni ona görə mən fikrimdə, yəni nə 2, nə 3 heç nə tutmuram. Mənim fikrim ancaq qızıldır inşallah. Yəni bütün gücümü, bütün qüvvəmi qoymuşam ona ki, ancaq qızılla nöqtəni qoyum. Avropa oyunlarından söz düşmüşkən, əziz tamaşaçılarımız, bizim karateçilərimizin Avropa oyunlarına hazırlığına dair bir sujetimiz var. Mən də onlarla bir yerdə məşq eləmişəm. Nə dərəcədə alınıb, bilmirəm, bunu siz tamaşaçılarımız yəqin ki, qiymətləndirərsiniz. Amma hər halda profesionallar kimi deyildim, amma maraqlı oldum. Odur ki, gəlin sujetimizi izləyək. Gördüyünüz kimi mən də karate üzrə yığma komanda ilə bərabərəm və hal-hazırda onlarla məşq etməyə çalışacağam. Bayaq məşq prosesində mən gördüm ki, hiss elədim ki, zədəlisiniz. Zədə olanda qarşısını almaq üçün müəyyən vaxt tələb olunur, müəyyən nəsə proses tələb olunur. Bu barədə nə deyə bilərdiniz? Zədə almaq üçün zədəmiz var, biraz dizim zədəlidir mənim. Zədə alandan sonra da ki, yəni bildiyiniz ki, bizi tip baxımından inkişaf eləmiş ölkə demək olar. Ona görə bizim fizioterapiyalarımız var, onlardan güzəldir. Həm də ki, məşq şəraitində buzlu, hər bir idmançı özünün həkimi olmalıdır. Biz də bunu nəzərdə tutub edirik, güzəldir bütün təzərdə. Növbəti sualım xanıma olacaq. Özünüzü təqdim edin. Mən Abiyev Fərdə. Fərdə, karate və xanım. Bu təzad yaratmır səndə? Xeyr, ola bilər ki, kimsə pis baxsın, amma biz artıq neçə illərdir karate deyək, yəni mənim məşq yoldaşlarım, qızları deyək. Yəni bizim üçün ikinci həyatımızda karate. Bəli. Döyüş anında ən çox hansı hisslər sizdə var ki, rəqiblə üzləşəndə hansı hissləri keçirirsiniz? Hər bir idmançı kimi rəqiblə üzləşəndə ilk, yəni ondan bir baş üstün olmalıyıq, birinci ağla o gəlir və ondan sonra da ki, yəni qalib gəlmək. Uğurlar barədə nə danışa bilərsiniz? Uğurlar barədə, yəni hər bir idmançının uğuru olsa daha yaxşı olar, amma məqlubiyyəti də bacarmaq lazımdır. Qızlarımız da get-gedə yəni inkişaf edir, oğlanlarımıza baxaraq. Oğlanlarımız daha da üstündür. Biz də çalışırıq hər məşq, onlarla bir məşq edir ki, onların səviyyəsinə çatdıq. Bəli. Son dövrlər biz müşahidə edirik ki, Azərbaycanda xanımların da karateyə axını var. Siz necə səsləyərdiniz ki, belə idmandır, xeyri nədir qadınlar üçün və s. Necə səsləyə bilərsiniz xanımlarınız? Başqa idmanlara baxaraq, birinci karatedən birinci disiplina var. O, heç bir idmanda mən deyərdim ki, o dərəcədə yüksək deyil. Yəni ki, obri döyüşlərə baxanda, obri idman növlərinə əzilmək ya başqa bir şey burada ehtimal az olur. Yəni, sırf özünü qorumaq üçün karate üstüsülər çox xanımı, hamını da çağırıram. Yəni. Adətən qadınlar bir-birinə hirslənəndə saç yoldusuna çıxılır. Siz nə inəyərsiniz mənə hirslənsiniz? Mən sizə ancaq döyüşə dəvət edə bilərəm. Bəlkə döyüşə? Şey. Bu çıxar. Həqiqə baba. Həqiqətən də karate mənlik deyil. Mən elə aparıcı olsam yaxşıdır. Uzun illərdir ki, karatenin yay olimpiya oyunlarının proqramına daxil edilməməsi sualı yaranıb. 2020-ci il olimpiadasının proqramına müzakirələri zamanı bu ideyanın reallaşması növbəti dəfə təxirə salınıb. Bununla belə karate Bakının ev sahibliyi edəcəyi birinci Avropa oyunlarının proqramına daxil edilib. Göründüyü kimi beynəlxalq qurumlar bu idman növünün gələcəkdə olimpiadanın proqramına daxil edilməsinin tərəfdarıdırlar. Ölkəmizdə keçirilən yarışın bu məqsədin reallaşmasında körpü rolunu oynayacağına ümidlər böyükdür. Dünyada sürətlə yayılan karate ilk Avropa oyunlarında yer alacaq 4 qeyri-olimpiya idman növündən biridir.
Mötəbər turnirdə karate və kumite üzrə medal uğrunda mübarizə aparılacaq. Avropa oyunlarına hazırlığa başlamışıq. Beynəlxalq bank tərəfindən bizə iki gözəl zal gördüyünüz kimi ixtiyarımıza verilib. Burada bütün şərait yaradılıb. İdmançıların, belə deyək də, idman avadanlıqlarından tutmuş, onların vitaminizasiya prosesi, təlim, məşq toplanışı, maaşları, stipendiyaları, məşqçi hakim kolleksivinin maaşları. Karate tarixinin ən möhtəbər yarışı keçiriləcək Avropa oyunları. Avropa, düzdür, Avropa oyunları iki dəfə keçirilir və karatenin onun salınmasında bir növ idman növü kimi təşəbbüskarı, yəni Cənab Prezident İlham Əliyevdir. Şəxsən yəni onun təşəbbüsü ilə bu idman növü yəni salınıb Avropa oyunlarına. Yəni bu da bir etimaddır. Biz də o etimadı inşallah doğrultmalıyıq öz nəticələrimizlə. İlk Avropa oyunlarında karate yarışları 2 gün müddətində, iyunun 13-ü və 14-ü tarixlərində keçiriləcək. Fərdi kumite üzrə medal uğrunda 10 yarış, fərdi kata üzrə medal uğrunda isə 2 yarış keçiriləcək. Avropanın ən yaxşı kişi və qadın karateçiləri Crystal Hall-da mübarizə aparacaqlar. İlk Avropa oyunlarında karateçilərimizdən böyük uğurlar gözlənilir. İdmançı, yəni yığma komandada çoxdur. Amma məşqçi, yəni orada stulda oturan məşqçi bir dənədir. Hər idmançının öz psixologiyası, öz taktikası, yəni öz döyüş üsulu, hərəsi ilə oturmaq və onları yəni o qələbəyə doğru yönəltmək bu bir çətin məsələdir. Yəni idmançı çox əziyyət çəkir, yəni məşqçi ondan daha da çox əziyyət çəkir. Çünki məşqçi çoxu ilə işləyir, idmançı təkdir. Düzdür, hər bir idmançının sevinci məşqçinin üçün bu dünyalar yəni sevincidir. Yəni dünyalar bir verilir məşqçi üçün. Yəni belə bir izah eləyərdim məcazi mənada desək. Hər bir idmançı qələbə qazanında iki qat müəllimi sevinir. Avropa oyunlarına çox yaxşı nailiyyətlərlə yaxınlaşırıq və deyərdim ki, mütləq biz Avropa oyunlarında da doğma Bakıda, doğma Azərbaycanda ilk Avropa oyunlarında Avropa Olimpiadası adlanan bu bir yarışda biz çalışacağıq çox yüksək lazımı qaydada yüksək nailiyyət göstərək, himnimizi səsləndirək. Təbii ki, bununla əlaqədar olaraq bizdə hazırlıq gedir. Bu möhtəbər yarışa hazırlığına əlaqədar bizə başda Beynəlxalq Bank olmaqla şəxsən Cangir müəllim öz minnətdarımızı bildirək ki, bizə bu köməkliyi göstərirlər. Lazımı qaydada yəni köməklik qarşısında biz məcbur yox, biz mütləq çalışacağıq ki, yüksək dərəcədə nailiyyət göstərək. İdmançının həm də onlara göstərilən diqqət qayğıdan başqa ümumiyyətlə stimul aldığı çox şey olur. Və əsas da ailənin dayağı, ailənin onunla necə deyim, dəstək olması. Əsas stimulu, gücü nədən alırsınız? Yəni bir vaxtlar mənim yadımdadır. Mənim ailəm mənə idmanla məşğul olmağa yox, mənə sırf oxumağa görə yönətmişdilər ki, oxu, idmanı butar, bitir. Mən də idmansız qala bilmirdim, çətin idi. Yəni bir neçə vaxt mənim otaqda yəni tək ancaq oxumaq. Mən də onda evdən qaçırdım, gəlirdim, deyirdim, geyirəm, nə bilim, qohumumuz gilə, xalam gilə, nənəm gilə. Həmişə qaçırdım, yəni o adından geyirdim, məşq eləyirdim zalda. Yəni, bir dəfə də müəllimin dedi ki, Şahinbəs, sən neynisən böyle Şahin müəllimin yanına girdim. O da öz kimonosunu həmişə verdi mənə. Deyirdi, bəs yaxşı, bir dəfə başa düşdüm, qovumuz gildən gəlsən, bir dəfə yaxşı evdə dövdün, kimonon yublar. Həmişə bir yəni şey eləyirdim də, alladırdım, deyirdim ki, məsələn, deyə bilmirdim ki, evdə qoymurlar. Axır müəllimim bildi bunu və gəldi bizim evə. Evdə valideynlərimlə danışdı, sağ olsun Şahin müəllim. Yəni hamısını yola gətirdi ki, Şahinin yəni gələcəyi var, olacaq inşallah. Buraxın idmanda olsun. Və o gündən bəri mənim yadımdadır. Anamla atam da məni çağırdılar. Onlara yəni mənə dediyi sözlər həmişə mənim yadımdadır ki, bu sən yəni bu yolu seçirsənsə, bu yolda gedərsənsə, onda get lider ol, birinci ol həmişə. Çalış, birinci ol və biz də səni dəstəkləyəcəyik həmişə. İndi o vaxtdan bu vaxta da şükür Allah bir çox dünya səviyyəli nəticələrim olub. Yəni arzum olub ki, həmişə onları sevindirim. Mənim anam elə bir insandır ki, həmişə mənim yəni yarışlarıma
baxanda, yəni oturub ağlayıb baxıb, yəni belə yəni sevinç gözü. O həyəcanı sizdən bilirdi. Sevinç göz yaşı olub. Bu mənim üçün böyük şey fəxr olubdu ki, mənim anam mənlə yəni hər halda ən azda olsa fəxr elibdi. Anam da, atam da. Yəni bu mənim üçün böyük bir elə bir ki, dünyada yəni ümumiyyətlə qalibiyyət, zəfər necə hissdir? Çox böyük mənim üçün. Valla yəni özündən belə demək olmasa mən o hisslər mənim üçün başqa şeydir. Yəni doğrudan da onu yaşamaq birincisi ilk öncə hər insana nəsib olmur, hər idmançıya nəsib olmur. İkincisi də ki o elə bir şeydir ki, sənin ömürlük yadında qalan bir şeydir. Onu yəni tarix yazırsan, sən ona görə ölkənin, bu böyüdüyün ölkənin havasını udduğun, torpağında gəzdiyin ölkənin bayrağını qaldırmaq ən böyük şərəf hissləridir. Verilişimizin sonuna gəldik. Təşəkkür edirik ki, sizə vaxt ayırdınız, verilişimizə gəldiniz. Sizinlə gözəl vaxt keçirdik. Siz necə? Mən də sizə çox sağ ol deyirəm. Sizin telekanala çox sağ ol deyirəm. Yəni, idmançılıq haqqında, idmançıları gündəmdə saxlayırsınız. Sizə və digər karateçilərimizə uğur arzulayırıq. Əsas odur ki, ilk Avropa oyunlarında çoxlu medal qazanmaqla, necə deyirlər, zəfər məşəlini alovlandırasınız. Əziz tamaşaçılarımız, beləcə növbəti verilişimizdə görüşmək ümidi ilə sizinlə sağollaşırıq. İdmanla məşğul olun, sağlam olun, salamat qalın.